xalqın yaddaşına silinməz iz həkk olundu. O izin adı Xocalı. Və Xocalıya ədaləti bərpa etmək üçün səsimizi qaldırmışıq. Biz Azərbaycan üçün olan bu ağır problemi alıb Anladır arzulara her zaman Qarabağ, danışar dil dodağın tarcaman Qarabağ, Qarabağsan Qarabağ anladır. Sabah dərsə gedirməyəm uşaqlar. Sabah 7-din başlayır. Mən gedirməyəcəm. Mən də getməyəcəm. Elə hamıdan mən özüm verirəm. Sabah həmişə gəlir müəllim. Bəzən sabah gəlir, bəzən gecə çox uzun olur. Bir soyuq gecə düşür. Bir gecədə 613 nəfərin vəhşicəsinə öldürüldüyü, 63 uşağın anlasılmaz işgəncələrə məruz qalaraq məhv edildiyi bir soyuq gecə düşür. Aman, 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 vətən amanı, aləmanı, yapışsınlar Yüzündə yalanlar, pislər yaşar, içi dolu qurdalar, nankör həbislər yaşar, dumanlı beyinlərdə dumanlı hisslər yaşar, neçəkmiş şeytanlar, cinlər, iblislər yaşar. Gərək hər gün, hər saat yadlardan öc alın. Xocalı, ay Xocalı. Ölümə ölüm gərək, qisasa qisas gərək. Gərək səndən ötəri qala yıxım, Gürcalım, Xocalım, ay Xocalım. Töküldülər üstünə, quduz kimi, at kimi, şumladılar yer kimi, qırdılar ağac kimi, dağıtdılar çöllərə, əsir yalabaç kimi. Səni qaldıranmazsan, başım üstə taç kimi, tarixin yaddaşında çətin qalxım ucalım, Xocalım, ay Xocalım. Sen eşkin zəfərim, Azərbaycan, çağlayan cümlətərim, Azərbaycan, günəşin al-səhərim, Azərbaycan, günəşin al-səhərim, Azərbaycan. Saçıcım hırmazlar, gülüm gümçər, damızlar sargınım. Qarabağa giriş Ruhlar şəhərindən, Ağdamdan başladı. Yol boyu adamı başdan başa ağırlı müşahidə edildi. Biz onların qarşısında hər zaman baş əyməyə çalışmalıyıq və hər zaman biz onlara borcluyuq. Harada, hansı vəzifədə, hansı yerdə, hansı məkanda olmağımızdan asılı olmayaraq bugünkü gözəl şəraiti, bugünkü müstəqil və suveren Azərbaycanı bizə yaşadan şəhid ailələrimiz və qazilərimizdir. Ömür yaşayır. Yaşamaq üçün bərabərdir ki, biz şəhidlərimizə borcluyuz. Şəhidlərimizə, şəhidlər qanları bahasına, qaziler canları bahasına bu torpaları azad ederler ve biz de rahatçasına oturuşu burada, rahatçasına danışırız. Elimiz üçün, cəmaatımız üçün, millətimiz üçün, dövlətimiz üçün xeyirli, bərəkətli olsun və etdik. Bəli, Xocalı faciəsi bizim təkcə Azərbaycana qarşı deyil, bütün dünyaya qarşı, bütün bəşəriyyətə qarşı, ümumiyyətlə insanlığa qarşı törənilən bir cinayətdir. Əziz şagirdlərimiz, Xocalını unutmayın, tariximizi unutmayın, tarixini unutmayın, heç bir zaman məğlub olmaz.